Azərbaycan prezidentinin yanında, İlham Əliyevin yanında, Azərbaycanın birinci döyüşçüsünün yanında, Azərbaycanın ümmet xalqının döyüşlərinin yanında olmaq bu gün şərəf işidir. Bu gün özünə hörmət edən Azərbaycan vətəndaşı öz ailəsinin şərəfinin qorulduğu kimi prezident İlham Əliyevin ailəsinin şərəfinə qormalıdır. Prezidenti, birinci xanımı, onun ailəsini, öz bacısı, anası, atası, qardaş, övladı kimi qormalıdır. Əgər bunu elə bilməyəcəysə, qələbə bizə haram olsun, vurumsun da şeylərə gəlsin.